Babək Sirab Açıq Səhmdar Cəmiyyəti Muxtar Respublika əhalisinin mineral suya olan tələbatını tam ödəməklə yanaşı Bakı şəhərinə qazlı və qazsız mineral su göndərir. Həmçinin bir sıra xarici ölkələrə məhsul ixraz edir. Cəmiyyətin mineral su doldurma zavodunda istehsal prosesi tam mexaniki yolla həyata keçirilir. Ən müasir texnologiyalardan səmərəli şəkildə istifadə olunmaqla müxtəlif ölçülərdə şüşə və plastik butulkalarda 21 çeşiddə mineral su istehsal edilir. Zavodda 7 texnoloji xətt quraşdırılan 4 sex fəaliyyət göstərir. Burada sanitar, gigiyenik və təhlükəsizlik qaydalarına əməl edilir, işçilər xüsusi geyimlərlə təmin olunur, onlara servis və iaşə xidmətləri göstərilir. Qeyd edək ki, havaların istiləşməsi ilə əlaqədar müəssisədə işçilərin sayı artırılaraq 135 nəfərə çatdırılıb, istihsalın həcmi yüksəldilib. Məsələ bunun nəticəsidir ki, son bir ayda müəssisədə 3 milyon litrdən artıq qazlı və qazsız mineral su istehsal edilib. Bütövlükdə isə bu ilin ötən 5 ayında 11 milyon 756 min litr mineral su istehsal edilərək müxtəlif ticarət şəbəkələrinə göndərilib. ...1950-ci ildən bəri Sirab suyu öz keyfiyyəti və müalicəvi əhəmiyyəti ilə dünyada məşhurdur. Bu il artıq fəaliyyətimizin 70 ili tamam olur. Biz fəaliyyət göstərdiyimiz müddətdə indiyə nəzər saldıqda müəssisəmizdə xeyli inkişaflar getmişdir. Müəssisədə istifadə etdiyimiz avadanlıqlar dünya standartlarına cavab verən keyfiyyətli avadanlıqlardır. İstehsal etdiyimiz məhsulun laboratoriya şəraitində yoxlanılır və satışa buraxılır. İstifadə etdiyimiz avadanlıqlar müasir avadanlıqlardır. Mövsümlə əlaqədar olaraq Sirab suyuna tələbat xeyli artmışdır. Bugün süfrələrimizin bəzəyi olan Sirab mineral suyunun sorağı dünyanın bir çox ölkələrindən gəlir. Belə ki, minerallarla zəngin olan Sirab Azərbaycanın müxtəlif bölgələri ilə yanaşı ötən il və bu ilin 5 ayında Rusiya, Türkiyə, Qətər, Küveyt, Ukrayna, Litva, Belarusiya və Baltikyanı ölkələrə ixrac edilib. Gələcəkdə Sirab mineral suyunun digər Avropa ölkələrinə də ixracı nəzərdə tutulur. İxracın çoxalması təbii ki, Sirab mineral suyunun keyfiyyəti və ona olan tələbatla əlaqədardır. Müəssisədə istehsal prosesi ISO standartlarında keyfiyyətli idarə etmə sisteminin tələblərinə uyğun şəkildə idarə olunur. Bu isə Sirab suyunun yüksək keyfiyyətli istehsalının göstəricisi olmaqla yanaşı, həm də onun Avropa bazarına girişini təmin edir. Sirab mineral suyu keçirilən müsabiqələrdə dəfələrlə qızıl və gümüş medallar alıb. İlin ixracatçısı və ilin brendi mükafatlarına layiq görülüb. Onu da qeyd edək ki, bu əvəzsiz təbii sərvət Muxtar Respublikamızın iqtisadiyyatında mühüm rol oynamaqla bərabər həm də qədim diyarımızı dünyada tanıdır. Məhəmməd Fərəcov, Nurlan Əhmədova, Vurğun Bağırov, Xəbərlər.